Salam dəyərli abituriyentlər və müəllimlər. Bugün radio rabitə və onun prinsipləri, radiolokasiya başlığındakı testlərin izahına baxacaq. Videoya keçməzdən əvvəl videomu bəyənib kanalıma abunə olmağı unutmayın. Gəlin başlayaq. Bir nömrəli sualda bizə deyir ki, yüksək tezlikli elektromaqnit rəqslərinin amplitudunun səs tezlikli elektromaqnit rəqslərinin dəyişmə qanununa uyğun dəyişdirilməsi prosesi. Uşaqlar, bu nəzəri sualdır. Yüksək tezlikli rəqslərin amplitudunun səs tezlikli elektromaqnit rəqslərinin amplituduna uyğunlaşması, həmin amplituda gətirilməsi modulyasiya adlanır. Modulyasiyanın tərifidir. Cavab olur C variantı. 2. Detektorlu qəbul edicinin sxemi göstərilmişdir. Detektor hansı rəqəmlə göstərilmişdir? Uşaqlar, detektor dioddur. Yəni dövrədə diodun adı detektor olaraq keçir. Bu da hansı dioddur? Yarım keçirici. Bu da hardadır? 4-də. Cavab olur Y variantı. Rəqsləri detekt etmək üçün istifadə olunur. 3 nömrəli sual. Detektorlu qəbul edicinin sxemi göstərmişdir. Dəyişən tutumlu kondensator. Baxın, iki cür kondensator var. Bir sabit tutumlu var bu formada. Dəyişən tutumla da belədir. Sadəcə üzərində bir dənə belə ox olur. Yəni tapıram onda 2. 3-də cavab olur A variantı. 4 nömrəli sual. Detektorlu qəbul edicinin sxemi göstərmişdir. Qəbul edici antena hansı rəqəmlə göstərmişdir? Antena uşaqlar baxın budur. 5 ilə göstərilib. Y variantı. 5. Radio dalğaların köməyi ilə obyektlərin yerini aşkara çıxarmaq, onlara qədər olan məsafəni dəqiq təyin etmək üçün təyin etmək metodu necə adlanır? Bu metod radiolokasiyadır. Baxın, bir də var ki, səs dalğalarının köməyi ilə obyektlərin yerinin aşkara çıxarılması, o səs lokasiyasıdır. Radio dalğaların köməyi ilə əgər obyektlərin yeri aşkara çıxarsa, radiolokasiya adlanır. Sonra gələk 6. Radio rabitə zamanı yüksək tezlikli rəqslərin modulyasiyası nə üçün lazımdır? Uşaqlar, yüksək tezlikli rəqsləri modulyasiya edirlər ki, bu rəqsləri uzaq məsafələrə qədər ötürə bilsinlər. Yəni, onun modulyasiya olunmasının səbəbi odur ki, bu rəqslər uzaq məsafələrə qədər ötürülə bilsin. Ona görə də cavab olur uzaq məsafəyə ötürülmək. B variantı. 7. Detektorlu radio qəbul edici AB hissəsində hansı element birləşdirilməlidir? Deməli, uşaqlar, bu sistemdə fikir verin. Həm dəyişən tutumlu kondensator olmalıdır, həm sabit tutumlu olmalıdır. Dəyişən tutumlu var. Nə çatmır bu dövrədə bir dənə? Sabit tutumlu kondensator. D variantı. 8. Detektorlu qəbul edicinin AB hissəsinə hansı element birləşdirir? Fikir verin. Sabit tutumlu kondensator var. İkincini qoşmağa ehtiyac yoxdur. Sonra, baxaram nəyə? Burada baxın, dövrəyə baxsam, diod var. Diod təzədən qoşmağa ehtiyac yoxdur. Sonra antena yoxdur. Sarğac yoxdur da, sarğac qoşulmalıdır bura. Cavab D variantı. 9. Radio rabitə nədir? Radio rabitə informasiyanın elektromaqnit dalğaları vasitəsilə verilməsi və qəbul olunmasıdır. Bəli. Elə bir cavab olur A variantı. 10 nömrəli sual. Şəkildə detektorlu qəbul edicinin sxemi göstərmişdir. Hansı elementin köməyi ilə döyünən cəryanın hamarlanması həyata keçirilir? Döyünən cəryanı hamarlamaq üçün sabit tutumlu kondensatordan istifadə olunur. Cavab 4-dür. C variantı. 11. Şəkildə detektorlu qəbul edicinin sxemi göstərmişdir. Hansı sxem, hansı element rəqs konturunu göstərir? Rəqs konturu baxın budur. Budur. A variantı. Məsələn, bu 1 antenadır, 2 yarım keçirici dioddur, 4 sabit tutumlu kondensatordur. Bu isə ucadan danışandır. Kontur budur. 12. Şəkildə detektorlu qəbul edicinin sxemi göstərmişdir. Qəbul edicinin hansı elementin köməyi ilə onun müəyyən radiostansiyaya köklənməsi həyata keçirilir? Radiostansiyaya köklənməsi yenə rəqs konturu vasitəsindən həyata keçirilir. Cavab C variantı. 13. Şəkildə detektorlu qəbul edicinin sxemi göstərmişdir. Qəbul edicinin hansı elementinin köməyi ilə müxtəlif radiostansiyalardan gələn modullaşmış siqnalları qəbul edir? Qəbul edən nədir? Antena da, antena vasitəsindən qəbul olunur siqnallar. 13-də cavab olur B. 14. Radiovericinin və radio qəbul edicinin dövrəsində cəryan şiddətinin zamanda asılı qrafiklər verilmişdir. Modullaşmamış yüksək tezlikli rəqslərin qrafiki. Uşaqlar, modullaşmamış nə deməkdir? Yəni, belə yadınızda saxlaya bilərsiniz ki, bu cəryanın zamandan asılılığında o maksimal qiyməti dəyişmir. Yəni, D variantındakı kimi. Məsələn, B-də görürsünüz, burada artıq cəryan zamana görə müəyyən qədər azalıb sonra artıb, amma burada öz ritmində gedib. Yəni, modullaşmayıbdır. Ona görə cavab D-dir. 15'te deyir modullaşmış yüksək tezlikli, modullaşmış B'dir. Fikir verin.
modullaşıb, yəni müəyyən bir formaya düşübdür. Zaman keçdikcə azalıb, artıb, modullaşma budur. Cavab olur 15-də B variantı. 16 nömrəli sual. Modullaşma və detekt etmək üçün Euler Venn diaqramında uyğun ifadələri müəyyən edin. Yüksək tezlikli rəqslərin amplitudunun səs tezlikli rəqslərin dəyişmə qanununa uyğun dəyişdirilməsi modullaşmadır. Qəbul edilən yüksək tezlikli modullaşmış rəqslərin alçaq tezlikli rəqslərə çevrilməsi detekt etmədir. Yarımkeçirici diod burada bilir ki detektordur. Rəqsləri detekt etmək üçün istifadə olunur. Ona görə detekt etməyə aiddir. Bu proses nəticəsində alınan rəqslər verici antena vasitəsilə fəzaya şüalandırılır. Modullaşma. Radio rabitənin tərkib hissəsi hər ikisindən modullaşma detekt etmə. Deməli 1, 4, 2, 3, 5 yəni 16-da cavab olur Y variantı. 17. Açar sözlərdən istifadə edək cümlələri tamamlayın. Baxaq. Deyir ki, dalğanın yayılma istiqamətinə perpendikulyar vahid səthdən keçən bərabərdir. Bu nə ola bilər? Onda bu şüalama selinin sıxlığı götürsəm. Elektromaqnit şüalama selinin sıxlığı dalğanın yayılma istiqamətinə perpendikulyar vahid səthdən keçən gücə bərabərdir. Bir dəqiqə. Vahid səthdən keçən, vahid səthdən, vahid zamanda keçən. Vahid zamanda keçən elektromaqnit dalğasının enerjisinə bərabərdir. Aha. Sonra deyir elektromaqnit şüalanma selinin sıxlığı I bərabər P bölünsün S-dir. Burada deməli P-ni də delta W bölünsün I ilə açanda delta W, bunu açaqda delta W böl delta T ilə I bərabər olur delta W bölünsün S vurulsun delta T. Burada deməli şüalanma selinin sıxlığı deyir, düz asıdır şüalamanın enerji sıxlığından. Götürək, əslində enerji sıxlığı düsturu budur. Omega Y vurulsun S, yenə düz asıdır. Götürərəm içini. Və deyir 4-cü dərəcəsi ilə düzdür. Bu da 4-cü dərəcəsi ilə düz tezliklə asılıdır. Tezliyin 4-cü dərəcəsi ilə düz asıdır. Yəni olur 3, 4, 5, 2, 1. Cavab B variantı. 18. Radio qəbul edicinin daha uzun dalğalara kökləmək üçün nə etmək lazımdır? Daha uzun dalğa lambda bərabərdir 2 pi ise kök altında S-dir. Lambda kondensatorun tutumundan düz asıdır. Daha uzun dalğalara kökləmək üçün lambda artmalıdır. Lambda artması üçün tutum artmalıdır. Onda deməli hansı tutum özdə? Baxıram burada kondensatoruma. Deməli burada tutumun artıb azaldığı dəyişən tutumlu kondensatorda olur da, o da S1'dir. Deməli S1'in tutumunu artırmalıyım ki daha uzun dalğalara kökləyə bilək bunu. Ona görə də cavab olur D variantı. 19. Radio qəbul edicinin daha qısa dalğalara. Baxın. Lambda bərabərdir 2 pi ise kök altında S. Daha qısa dalğa deyəndə lambda daha kiçik, onda tutum da ən kiçik olanı axtarıram. Burada dəyişən tutumlu kondensatora baxıram. Çünki sabit tutumlu kondensatorun tutumu dəyişmir. Burada deməli lambdan daha qısa dalğalara kökləmək üçün, daha doğrusu radio qəbul edicinin, onda S1'in tutumunu da azaltmaq lazımdır. Yəni cavab olar A variantı. 20 nömrəli sual. İdeal rəqs konturunda baş verən sönməyən elektromaqnit rəqslər zamanı gərginliyin qiyməti olan anda cərəyan şiddətinin ani və maksimal qiymətlərin nisbəti nəyə bərabər olar? Birinci yazarım. W tam bərabərdir. W elektrik üstə gəlsin W maqnit. W tam açaram. CUM kvadratı bölünsün ki bərabərdir. Elektriyi açaram CU kvadratı bölçü ilə. Üstə gəlirəm W maqnitində yerinə L kvadratı bölünsün ki qoyaram. Buradan L kvadratı bölünsün. Elə gəlin hər tərəfdən 2'ləri ixtisar aparaq. Getsin. Buradan L kvadratı bərabər olar. Deməli CUM kvadratı çıxılsın, S vurulsun. Onun yerinə də UM bölünsün 2'nin kvadratını qoyanda UM kvadratı böl 4 olar. Deməli buradan bu edir 4'də 3 CUM kvadratı. Bunu aldım mı? Sonra davam edirəm. L kvadratına bu ifadəni aldım. Bir dəfə də yazıram. W tam bərabərdir. W elektrik üstə gəl W maqnit. W tamın yerinə bu dəfə L IM kvadratı bölünsün 2 qoyuram. IM kvadratı bölünsün 2 bərabərdir. W elektriğin yerinə qoyuram CU kvadratı bölünsün 2. Üstə də gəlirəm. W maqnitində yerinə L kvadratı bölünsün 2 qoyaram. Deməli, baxın buradan da mən nə edəcəm? Hər tərəfdən yenə 2'ləri ixtisar apararam. L-im kvadratı bərabər olar. İndi C kvadratıdır. Onun da yerinə max bölünsün 2 qoyanda olur C UM kvadratı bölünsün 4. Çıxılsın, üstə gəlsin.
50 kvadratı bölünsün 2'miz. 50 kvadratım isə 4'də 3 SUM kvadratıdır. Bunları da toplayanda mənə 4'də 4 verir. Yəni 1 SUM kvadratıdır. Neyse buradan da indi im kvadratın tərəf-tərəfə böləndə bunlar gedir. I kvadratının im kvadratına olan nisbəti bərabərdir. I kvadratı 4'də 3 SUM kvadratıdır. Vururam 1 bölünsün SUM kvadratına. Bunlar ixtisar gedəndə 4'də 3 alıram. 4'də 3 də 0,75 edir. Yəni misalın cavabı oldu 0,75. Gəlirəm 21 nömrəli suala. Havada yayılan 3 MHz tezlikli elektromaqnit dalğasının dalğı uzunluğu. Əvvəla birinci tezliyi yazaram. 3 vurulsun 10 üstü 6. Son. Buradan işıq sürətində 3 vur 10 üstü 8. Onda dalğı uzunluğu üçün yazaram. Lambda bərabərdir S bölünsünlü. Buradan 3 vur 10 üstü 8 bölünsün 3 vur 10 üstü 6. Buradan da bunlar gider, cevap düşer 100. Dalğa uzunluğunu tapdıq 100 metr. Sındırma əmsalı 2 olan mühitdə yayılan elektromaqnit dalğasının elektrik sahəsinin intensivlik vektorunun rəqslərinin mənbədən olan məsafədən asılılıq qrafiki verilmişdir. Şualandırılan dalğanın tezliyini hesablayın. Baxın burada sındırma əmsalı və işığın sürəti var. Sürəti taparam. V bərabər S bölünsün N-ə görə. S'nin yerinə yazaram 3 vur 10 üstü 8. N'in də yerinə 2 yazaram. Buradan sürəti 1,5 vur 10 üstü 8 taparam. İndi fikir verirəm ki, burada bir məsafə veribdir. Baxıram burada dalğa uzunluğu nə qədərdir? 1 tam, baxın bu isə 1 lambda deməkdir da. 1 lambdanı tapanda bir 4 kiçik addım sayırıq. Bu 1 lambda. Buradan bura qədər 1 lambda da var. Üstə gəl. Bu ümumi məsafəni mənə 250 verib. Burada 1 tam lambda değil. Bakın bura 1 tam lambdadır. Ama bize burada yarısını verib. Yani bu da olur lambda bölünsün 2. Deməli 0-dan 250 metrə qədər neçə lambda yol gedib hesablayanda 2,5 edir. 2,5 lambdan bərabər olsa 250 metrə. Onda lambda dalğa uzunluğunu tapanda 250'ni bölməliyəm 2,5'ə. Bu da 100 edir. Ondan sonra gətirib düsturda yazıb nünü tapıram. Yazıram lambda bərabərdir V bölünsün nü. Buradan da nü bərabərdir V bölünsün lambda. Yerinə qoysam deməli V nə qədərdir? 1,5 vur 10 üstü 8. Lambda da o 100'dür, yəni onun kvadratı. Sürəti də qalxanda mənfi ilə qalxacaq olacaq 1,5 vurulsun 10 üstü 6. Burada da bizə nə megahertzlə istəyirsə elə cavab olur 1,5. Keçək 23 nömrəli suala. Deməli bizə radio rabitə, modulyasiya və radiolokasiya verilir. Bunların təriflərini soruşur. Deməli, radio rabitənin tərifi nədir? Radio rabitə informasiyanın elektromaqnit dalğaları vasitəsilə ötürülməsi və qəbul edilməsidir. Bu nəzəri sualdır. Cavab olur A variantı. Sonra gəlir modulyasiya. Modulyasiyada uşaqlar yüksək tezlik elektromaqnit rəqslərinin modulunun alçaq tezlik rəqslərə çevrilməsidir. O da hansı variantdadır? Alçaq tezlikli rəqslərə uyğun olaraq dəyişdirilməsi C variantı. Gələndə ki, radiolokasiya məsələsinə, radiolokasiyada radio dalğaların köməyi ilə obyektlərin yerinin aşkara çıxarılmasıdır. Və məsələn, bir var səs lokasiyası. Səs lokasiyasında səs dalğalarının köməyi ilə obyektlərin yeri aşkara çıxarılır. Radiolokasiyada isə radio dalğaların köməyi ilə obyektlərin yerinin aşkara çıxarılır. Ona görə də olur Y variantı. 1A, 2-yə, C, 3-ə də Y variantı uyğun gəlir. 24 nömrəli sual. Detektorlu qəbul edicinin sxemi göstərilmişdir. Modullaşmış siqnalları döyünən siqnala çevirir. Elektrik siqnallarını mexaniki səs siqnallarına çevirir. Qəbul edicinin tələb olunan stensiyə kökləməni həyata keçirir. Deməli, mən buradakı bu şəkildəki bütün cihazların iş prinsipi bilməliyəm ki, bunları tapa bilim. İndi birinci mənə dediyi nədir? Modullaşmış siqnalları döyünən siqnala çevirir. Deməli, bu baxın, bir dəqiqə detektordur. Detektorda C ilə göstərilibdir. Detektor, yəni yarım keçiricidir, gedir C variantı. Sonra nə gəlir? Sonra deyir ki, elektrik siqnallarını mexaniki səs siqnallarına çevirən qurğudur. Bu isə ucadan danışan uşaqlar Y variantıdır. 2. Sonra deyir, qəbul edicinin tələb olunan stansiyaya köklənməsini həyata keçirir. Qəbul edicinin stansiyaya köklənməsini həyata keçirən dəyişən tutumlu kondensatordur. Yəni budur. Burada da ki, D-də sabit tutumlu kondensatordur. Dəyişə bilməz. Ona görə dəyişən tutumlu kondensatoru götürürəm. Bu şəkildə tapıram. A-dakı antenadır. D-dəki sabit tutumlu kondensatordur.